Nəsimi rayon ərazisində yerləşən avtomobil yollarında geniş miqyaslı təmir tikinti işləri davam etdirilir. İşlər əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan, hazırda yol örtüyünün vəziyyəti qənaətbəxş olmayan, ümumi istifadədə olan küçə və yollarda aparılır. Cari ildə rayon üzrə ümumi olaraq 6 kilometr ərazidə yenidən qurma işlərinin aparılması nəzərdə tutulurdu ki, artıq bir müddətdir bu istiqamətdə təmir tikinti işləri davam etdirilir. Hazırda rayon üzrə ümumi uzunluğu 3 kilometrdən çox olan Eldar Tağzadə, Feyzulla Qasımzadə, İmran Qasımov, Ağdadaş Qurbanov, Süleyman Rüstəm və Əlimərdan bəy Topçubaşov küçələrində təmir işləri son mərhələ üzrə aparılır. Təmir tikinti işləri çərçivəsində mövcud piyada səkiləri bərpa olunur, zəruri yerlərdə yeniləri inşa edilir. Küçələr boyu sədd suların normal kənarlaşdırılması üçün nəzərdə tutulmuş yağış kanalizasiya sistemləri bərpa olunaraq işlər vəziyyətə gətirilir. Yeraltı kommunikasiya xətlərinə yeni baxış qapaqları qoyulur. Ümumilikdə təmir işlərinin aparıldığı sahə 30 min kvadrat metrdən çoxdur. Hazırda qeyd olunan ərazilərdə təmir işlərinin həcmi cari ilin investisiya proqramı çərçivəsində inşaat norma və qaydaların tələblərinə əsasən agentliyimizin rəhbərliyinin nəzarəti altında aparılır. Görülən işlərin ardıcılığına uyğun olaraq rayon üzrə daha 2,5 kilometr uzunluğa malik küçələrdə də təmir icra olunacaq. Növbəti sərəncam və investisiya proqramları çərçivəsində isə rayon üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da işlərin aparılması nəzərdə tutulur.